Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Milli Ukrayna Müdafiə Əlaqə Qrupu toplantısından sonra ABŞ Müdafiə Naziri Lloyd Austin ilə birgə mətbuat konferansı keçirdi. Rusiyanın əməliyyat məqsədlərinə böyük ölçüdə nail ola bilmədiyini ifadə edən Milli, 900 kilometrli cəbhədə Ukraynalılar uğurun ardınca, Ruslar isə hər dəfə uğursuzluğa düçar oldular. Onlar strateji əməliyyat baxımından uduzdular, bir daha təkrar edirəm, taktiki cəhətdən uğursuz oldular, ABŞ komandiri bildirib. Dedi, müharibə boyu Rusiyanın Ukraynanın mülki infrastrukturlarına hədəf aldığını ifadə edən Milli, Ukrayna əhalisinin 1/4-nin elektriksiz olması həddindən artıq əlavə ziyana səbəb olur və mülki əhaliyə lazımsız əziyyətlər verir. Bu, müharibə cinayətidir, dedi. İfadələrindən istifadə edib,